Son vaxtlar dövlət tərəfindən yolda hərəkətin təşkili piyadaların təhlükəsiz və rahat gediş-gəlişini təmin etmək məqsədi ilə müxtəlif tədbirlər görülür. Çox sayda yeraltı, yerüstü keçidlər və piyada zolaqları çəkilir. Amma buna baxmayaraq, paytaxt sakinlərinin əksəriyyəti piyada keçidlərindən deyil, avtomobillərin intensiv hərəkət etdiyi yerlərdən keçməyi üstün tuturlar. Bu isə çox vaxt bədbəxt hadisələrə gətirib çıxarır. Piyada keçidindən nə istifadə etmişsiniz? Tələsirəm, işə. Bilirəm. Piyada keçidindəniz? Anil piyada keçid. Yoxdur, piyada keçid. Oradan bura mən bir piyada gələnəm. Həyatınızın təhlükə yaradırsınız. Akşamınız piyada keçidində nə istifadə edir? Haradadır piyada keçid? Piyada keçid var. Mən burada qalıram. Piyada keçidində nə istifadə edir? Ayda! Biz bilmədik. Biz rayondan gəlmişik. Bilmədik. Akşamı sizə azı olmaq qədər. Akşamı sizə? Qabarda piyada keçisi var. Nə istifadə etmişsiniz? Həyatınızın təhlükə yaradır. Həm maşın buradadır, ona görə. Piyada keçisindən nə istifadə etmişsiniz? Həyatınızın təhlükə yaradır. Tələsirdik, ona görə tam. Ümumiyyətlə, bilirsiniz də piyada ölümləri tez-tez baş verir. Bilirəm, tam. Nə məsləhət görürsünüz? Məsləhət görürəm ki, hamısı piyada keçiddən keçdi. Burası tələsirdik deyənə keçdik. Piyada keçidindən nə istifadə etmişsiniz? Həyatınızın təhlükə yaradırsınız. Hayır, bir var, yaşamaq arasın mən. Akşam. Hamı çalışır ki, rahat olsun, keçid filan. Bax, fikir verin, orada şey yaradıqlar. Baxın, orada əlavə belə bir yer su keçmək üçün. İnsanlar elə başa düşür ki, oradan keçid yerdir. Belə keçidir. Bax, fikir verin, hamı keçid. Belə olduğu halda mütləq bura bir məhəccər çəkilməlidir aradan, aradan çəkilmə. İnsanlar da tədricən öyrənməlidir ki, yəni, bax, belə olmaq. Qanunvericiliyə görə piyadanın avtomobil yollarında yalnız piyada keçidindən istifadə etməsi vacib hesab edilib. Təəssüf ki, dəfələrlə xəbərdarlıq və cərimələr edilməsinə baxmayaraq, vətəndaşların bəziləri hələ də piyada keçidlərindən istifadə etmirlər. Araşdırmalar göstərir ki, qəzaların baş verməsində piyadaların da rolu az deyil. Əksər piyadalar özləri qəzaya şərait yaradırlar. Apardığımız müşahidələr bir daha göstərdi ki, paytaxt küçələrində piyadalar keçidlərdən istifadə etməyə heç təvəssülü deyil. Ay ərzində onlarla piyada yol qəzalarının qurbanı olur, həyatını itirir və ya müxtəlif dərəcəli bədən xəsarətləri alır. Əksər hallarda piyadaların vurulması hadisələri məhz piyada zolağı olmayan ərazilərdə baş verir. Müşahidələr apararkən keçidlərdən keçməyən piyadalarla yanaşı nümunəvi vətəndaşlara da rast gəldik. Məsləhətimiz o odur ki, maşın zad vurmasın da, piyada keçidindən istifadə olunsa. Bəli, əlbəttə. Onun üçün də piyada keçidindən istifadə eləmək lazımdır. Məsləhət görürəm ki, hamı piyada keçidindən istifadə eləsin. Yəni, qəza da az olsun, bütün hər şeyin qarşısını alaq da. Yəni. Piyadaların vurulması ilə nəticələnən yol nəqliyyat hadisələrinin qarşısının alınması, onların arasında intisamın möhkənləndirilməsi məqsədi ilə Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən mütəmadi olaraq profilaktik tədbirlər keçirilir. Amma hələ də özünün və sürücülərin həyatını təhlükəyə atan piyadalara rast gəlinir. Müşahidələrimiz bir daha ispatladı ki, piyadalar arasında yol hərəkəti qaydalarına riayət etmək ənənəsi demək olar ki, yoxdur. Vətəndaşlarımız bir neçə metr əlavə yol gedib keçiddən istifadə etmək əvəzinə həyatlarını təhlükəyə atmağa üstünlük verir. Unutmaq olmaz ki, yol hərəkəti qaydasını pozmaqla təkcə öz həyatını deyil, həm də bir neçə insanın həyatını təhlükəyə atmış oluruq. Mənzilimizə bir neçə dəqiqə tez çatmaq üçün qaydaları pozmağımız bizi öz mənzilimizə yox, son mənzilimizə çatdıra bilər. Elşən Yəhiyayev, Hüseyn Qurbanov, APA TV.